Salam, əlbəttəsiz, xeyir olsun, dəyərli izləyicilərimiz. Bugünə çəkib təyir məzəmizin mənzilimiz Xırdalan şəhərində Heydər Parkına çox yaxın bir məsafədə yerləşən Leningrad Bəyəkli 5 mərtəbəli binanın 1-ci mərtəbəsində sizlərə mənzil çəkib təyir edirik. Radman bir otaqın kötüqa düzənməsidir mənzilimiz. Hal-hazırda görünüşü çəkilişi dəhlizdə başlamışıq. Bütün yaş əbəklərin xətəsində yerləşir. Poliklinika, məktəb, bir növən məktəb, Heydər Parkı, marşruttan canı yaxın məsafədir. Bir sözlə, bütün yaş əbəklərin yaxındır, bizim marketdə yaxın yerdədir, dəyərli izləyicilər. Gördüyünüz kimi, burada bir otaq oldu. Təmir zəifdir, sandıqı qıçadır, çıxarışlıdır, nəqs atılır. Bura oldu qonaq otaqsı. Xırdalan şəhərinin tam mərkəzidir. Ümumi sahəsi 45-50 kvadrat sahəsində olar. Qubçada isə o saatda 35-34 kvadrat arasında olar dəyərli izləyəcəm. Qiymət 68 min manatdır. Real alıcı ilə yerində indirim olacaq. Bugün bu qədər, sağ olun dəyərli izləyəcəm.